Ya salam, ben Gülüyüm Mikrosevim. Mütat kanalıma hoş gelmişsiniz. Size bugün şad haberim var. Mən nəhayət ki özümə, yani mənə yaxşı olan bir iş tapdım. Şimdi mən işləyəm. Artık işləyirəm. Düzdür, 2 gün işləyəcəm, 2 gün evdəyəm. Çörək zavodunda işləyirəm. Burada bulkular, çörəklər biz forma veririk, pişiririk. Çox maraqlıdır, özüm də xoşdurum xəmir işindən. Tam mənə görə bir işdir. Bugün gəlmişəm hələlik. Bugündən deyəcəm ki, mən qərarlıyam, burada işləyəcəm. İndi bizdə abətdə gəlmişim bir qurtum su içməyə. Düzdür, ora biraz istidir. Çox şükür ki, orada gün yoxdur. Gəldim mən. Bura bizim əynimizi dəyişən yerdir, razdivalka. Böyle şkaflar var. Çox şükür ki, Allaha yaxşı iş tapdım. Gecə gündüz dua edirdim ki, həm evimizə yaxındır, 10 dəqiqəlik yoldur evimizə. 2 gün işləyirəm, 2 gün evdə. Yəni xiyar parnikində işləyəndə mən gündə işləyirdim də, yəqin ki bilirsiniz. 6 gün işləyirdim, 1 gün evdə. Amma indi 2 gün işləyirəm, 2 gün evdə. Yəni çiftdəyəm. Yəni mən təbrik eləyə bilərsiniz. Bu da mənim şkafımdır, paltalarımı. Hələ heç nə aynan zad gətirməmişəm. Çünki hələ bilmirdim qalıb işləyəcəm yoxsa yox. Tabağımda özümə bir şılqa, nə bilim, çay, şəkər tozu, nə bilim, bir şey gətirəcəm. Hə, belə qızlar, görüm icazə versələr, yəni bacarsam, işimin içərisində çəkəcəm, yəni necə bulkular eləyirik, necə çörəklər eləyirik sizə göstərəcəm. Burşqamı gəldim, götürdüm, biraz çay içəcəm, bir də yumurtadan çörək eləmişdim. Hələ bilmirdim də qalıb işləyəcəm, ehtiyatdan götürdüm ki, birdən qalıb işləyərəm. Aç qalarım bütün günü. Elə bil ki, saat səhər 7-dən axşam 7-yə kimidir bizim işimiz. Çörək zavodu, bulk zavodu. Əsl mətbəxə aid bir iş yeri. Tapış qızı tərşə gətmişəm. Bura kalidorudur. Yox, aşağı düşmürük. Hələ ki, çaşıram, çünki onu geçməmişəm. İndi biz yuxarı mərtəbəyə çıxacaq. İkinci gün olduğuna görə çox yorulmuşam, dəhşət dərəcədə. Oy, biraz oturum. Ən çox adam ayaqları yorulur. Birisi də ayaq üstə olur adam bütün günü. Ona görə ayaqlar yorulur deyəcəm. Artıq mən əynimi giyindim. İndi isə naushnik taxacam. Çünki 10 dəqiqə yolu peşman getməliyim, piyada getməliyim. Naushnik taxacam, mahnılara qulaq asasa gedəcəm. Eləcə. Gedim görüm uşaqlar nə ediblər bugün mənsiz. Belə yəni, boşum. Evdə də görüşərik. Burada işliyorum.